Qurban kəsirlər, Allah onların da qurbanların və bizim Azərbaycan
kəsilən qurbanları dərəcəyə qəbulə yetirsin. İlahi, amin. Allah bu cəmiyyətə dənənin Məkkə ziyarəti qismət eləsin. İlahi, amin. Qurbanlarını minada kəssinlər. İlahi, amin. Allahın xatirinə, təbii ki, bu şəraiti bizlər üçün bərpa eləyən və bizlərə köməkliyə eləyən bu məscidin bu gözəlliklə bina olunmasında təbii ki, çox yaxından zəhmətlərin, əziyyətlərin sərf ediblər və eyni zamanda mən xüsusi qeyd eləmək istəyirəm. Prezidentimiz başda olmaqla çox əziyyət çəkiblər. Bax, bu məscidi bu gözəllikdə bizim ixtiyarımıza veriblər və indi də biz burada bayram namazı qılırıq və şeyximizin də Allah bizi odun bir bəla eləsin zəhmətləri. Allah ona da Prezidentimiz başda olmaqla bütün rəhbərlərimizə can sağlığı versin. Allah izzəli cəlalı xatirinə qismət eləsin. Gələn ildə, öbürü illərdə bu məsciddə, qeyri məscidlərimizdə bayram namazlarını qılalım. Amin. İnşallah təbrik edirik. Allah köməyiniz olsun.